Ukrayna Müdafiə Nazirliyinin Baş Kəşfiyyat İdarəsi xəbərdarlıq edib ki, Rusiya diversantları Donetskdə, separatçıların nəzarətindəki ərazidə sosial əhəmiyyətli infrastruktur obyektlərini partlatmağa hazırlaşır. Məqsəd bu partlayışa görə günahı Ukraynanın üzərinə atmaqdır. Virtualaz.org istinadla xəbər verir ki, Kəşfiyyat İdarəsi Donetsk əhalisinə müraciət edib ki, evlərini tərk etməsinlər və ictimai nəqliyyatdan istifadə etməkdən çəkinsinlər. Belə ki, Rusiya xüsusi xidmət orqanları bir sıra sosial obyektləri artıq minalayıb və sonra partlayışlar törədəcək. Xatırladaq ki, Donbasda təmas xəttində vəziyyət fevralın 17-sindən itibarən kəskinləşib. Eskalasiyanın başlamasına görə tərəflər bir-birini ittiham edirlər. Şübhə yoxdur ki, təmas xəttində vəziyyətin gərginləşməsi Rusiyanın Ukraynaya qarşı gözlənilən 20-qiyaslı hücum planının tərkib hissəsidir. Hansı ki, Qərb kəşfiyyatı neçə vaxtdır hadisələrin məhz bu cür inkişaf edəcəyi haqda xəbərdarlıqlar edirdi. Ötən gün qondarma Donetsk Xalq Respublikasının rəhbəri Denis Puşilin əhalinin Rusiya kütləvi təxliyəsinin başladığını elan edib və bu qaçınılmaz müharibə təhlükəsiz Ukraynanın gözlənilən hücumu ilə əsaslandırılıb. Hansı ki, yerlərdəki müxbirlər atəşkəsin pozulması hallarının elə də intensiv olmadığını, söhbətin vaxtaşırı olaraq yaranan adi eskalasiyadan gedə biləcəyini deyirdilər. Buna baxmayaraq, separatçı rejim 700 min qadın, qoca və uşaqların Rusiyaya təxliyəsini başladı. Üstəlik, məlum olub ki, bu barədə əmr hələ təmas xəttində vəziyyət gərginləşməzdən əvvəl fevralın 6-sında imzalanıb. Rusiya telekanalları Donbasda soyqırım təhlükəsi ilə özləşən əhalinin necə köçürüldüyünə dair dramatik sujetlər yayır. Prezident Vladimir Putin Donbasdan köçürülən əhaliyə təcili dəstəyin göstərilməsinə dair sərəncam verib. Bu məqsədlə 5 milyard rubl ayrılıb. Bugün səhər saatlarında olan xəbərə görə isə 7 mindən çox adam artıq təxliyə olunub.